Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı iş adamı vəfat edib. Bu barədə İstanbulun Florencinik Tingali Klinikası məlumat yayıb. Bildirilib ki, tanımış Azərbaycanlı iş adamı məşhur fermer Hacı Qabul Quşçuluq şirkətinin sahibi Adışırın Babaşov dünyasını dəyişib. Allah rəhmət eləsin. Xalq artisti Məlikə Əsədova istirahətə yollanıb. Axşam az xəbər verir ki, aktrisa Miami-də dincəlir. Əsədova gəzinti fotolarını sosial şəbəkədə yayımlayıb. Aktrisa həyat gözəlliklərlə dolu onu görmək üçün gözəl düşüncəyə, saf baxışlara malik olmalısan deyə fotolara yazıb.